Payızın sonuna qədər bir neçə bürc işarəsi sözün həqiqi mənasında pulla bombalanacaq. Lentazın xarici mediaya istinadən məlumatına görə astroloqlar 4 əlamətin varlanmaq üçün nəzərdə tutulduğunu təxmin edir. Bəziləri üçün pul sadəcə olaraq göydən düşəcək. Bəziləri isə öz ağlı və zəhməti sayəsində ciblərini dolduracaq. Beləliklə, şirləri pul yaxşı gözləyir. Orijinal fikirlərini təbliğ etməyə başlayacaqlar. Bunun sayəsində gəlirlər artacaq. Qız bürcləri də uğurla investisiya qoyacaq və yaxşı pul gəliri əldə edəcəklər. Əqrəblər və oxatanlar da şanslı olacaqlar. Əqrəblər qazançlı əməkdaşlığa kömək edəcək və oxatanlar başqalarının görmədiyi yerdə qazanc görəcəklər. Sadalanan əlamətlər rifah səviyyələrini əhəmiyyətli dərəcədə yaxşılaşdıracaq.